Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının daxil olan məlumat əsasında keçirdiklər əməliyyat-axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövrəsində şübhəli bilinən rayon sakini əməllər məhkum olunmuş Samid Əliyev narkotik vasitə heroini satarkən saxlanılıb. Əməliyyat tədbirlərinin davamı nəticəsində onun narkotik vasitəni əldə etdiyi şəxsin Lənkəran sakini, əvvəllər məhkum olunmuş Bunyad Heydarov olduğu müəyyən edilib və sonuncu da polis əməkdaşları tərəfindən saxlanılıb. Keçirdən baxış zamanı Heydarovun üzərindən və yaşadığı evdən ümumilikdə 8 kq 300 qram yerai aşkaralanaraq götürülüb. Onun sözü gedən narkotik vasitənin satışının təşkil olunmasından ötürü xaricdə yaşayan narkotajir vasitəsilə əldə etdiyi müəyyən olunub. Bundan əlavə, Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının son bir ay ərzində narkotiklərin qanunsuz dövrəsinə qarşı keçirdikləri əməliyyatlar zamanı ümumilikdə 32 nəfər saxlanılıb. Faktlarla bağlı zəruri istintaq hərəkətləri davam etdirilir.